Azərbaycanda bəzi işbazlar tərəfindən qanunvericiliyin və təhlükəsizlik tələblərinin pozulması ilə həyatyanı sahələrdə, eləcə də insanların sıx yaşadığı ərazilərdə yanacaq çənlərinin yerləşdirilərək istismarı və yanacağın plastik qablarda satışı aşkar olunub. Fövqəladə Hallar Nazirliyi bununla bağlı əhaliyə müraciət edərək bildirir ki, bu son dərəcə təhlükəli və hər an yanğın və partlayışa səbəb ola biləcək bir hadisədir. Odur ki, vətəndaşlar belə hallarla rastlaşdıqda dərhal Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə məlumat versinlər. Bu sizin təhlükəsizliyiniz üçün çox vacibdir deyə Nazirliyin açıqlamasında qeyd olunur.